Atatürk Mərkəzində filologiya üzrə fəlsəfə doktoru və alim Cəlal Allahverdiyevin İrəvan Müəllimlər Seminariyası kitabının təqdimatı olub. Nəşrdə İrəvanda Azərbaycan türklərinin ictimai, siyasi və mədəni həyatı əksini tapıb. Müəllif qeyd edir ki, Müəllimlər Seminariyasının yerləşdiyi İrəvan Azərbaycanın qədim şəhərlərindəndir və tarixən böyük elm, maarif və mədəniyyət mərkəzlərindən olub. İrəvan Müəllimlər Seminariyası isə Çar hökumətinin Cənubi Qafqazda açılan sayca 3-cü seminariyası kimi tarixə düşüb. 500 nüsxədən ibarət kitabın redaktoru, siyasi elmlər doktoru Profesor Hikmət Baboğludur. Kitab İrəvan maarifçiliyi mühitinə, bütövlükdə Qərbi Azərbaycan maarifinə bir töhfə hesab olunur. Kitabla tanış olduqda sözsüz ki, Azərbaycan təhsilinin açılmamış səhifələrinin, Azərbaycan elmi ictimaiyyətinə, təhsil ictimaiyyətinə bəlli olmayan müəyyən informasiyalarla da əlbəttə ki, həmin İrəvan Müəllimlər Seminariyası adlı kitabda qarşılaşarıq.